Ermənistanın Azərbaycan ərazilərini işğal etməsi nəticəsində Azərbaycanın tarixi, maddi mədəni irsinə, dini abidələrinə böyük zərər vurulub. Çoxsaylı abidələrimiz dağıdılıb, talan edilib və bu gün də Ermənistan abidələrimizin mənşəyinin və təyinatının dəyişdirilməsi siyasəti həyata keçirir. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Şuşadakı Yuxarı Göfarağa məscidində təmir işlərinin yekunlaşacağı ilə bağlı Ermənistan kütləvi informasiya vasitələrində yayılan məlumatlar münasibət bildirərkən deyib. O vurğulayıb ki, Ermənistan işğal etdiyi Dağlıq Qarabağ və ətraf bölgələrdə ölkəmizin tarixi və mədəni irsini məhv etməsi ilə bağlı beynəlxalq qurumlara müraciət edilib. Azərbaycanın Şuşa şəhərində Qarabağ hökmdarı İbrahim xanın qızı Gövhərağa xanın sifarişi ilə 19-cu əsrdə tikilmiş Yuxarı Gövhərağa məscidinin Ermənistan tərəfindən dırnaqarası təmir olunması bu işğalçı ölkənin Azərbaycan ərazilərindəki maddi mədəni və dini abidələrin mənimsənilməsi və onların mənşəyinin dəyişdirilməsi siyasətinin bir hissəsidir. Belə ki, Gövhərağa məscidini dırnaqarası bərpa edərək Fars məscidi kimi qələmə verməyə çalışan işğalçı tərəfin əsas məqsədi Şuşanın əzəli Azərbaycan şəhəri olması faktının üzərinə kölgə salmaq niyyətidir. Azərbaycanın işğal olunmuş torpaqlarında tam etnik təmizləməni həyata keçirərək yerli müsəlman azərbaycanlıları öz doğma evlərindən, mülklərindən didərgin salan təcavüzkar Ermənistanın bugün Şuşada məscid təmin edərək güya ki dini dəyərlərə verdiyi hörməti nümayiş etdirmək cəhdi riyakarlıqdan başqa bir şey deyildir. Ekspertlər hesab edir ki, məscidin güya bərpa olması ilə bağlı məlumatlar Ermənistanın beynəlxalq tribunalardan səslənən tənqidlərdən nəinki nəticə çıxarmadığını, üstəlik tarixi saxtalaşdırmaqdan əl çəkmədiyinin sübutudur. Ermənistanın əsas məqsədi isə Dağlıq Qarabağda olan mədəni, dini, tarixi abidələrdə Azərbaycan izlərini, tarixini silməkdir. Azərbaycan sözsüz ki, istər UNESCO səviyyəsində, istər beynəlxalq təşkilatlar səviyyəsində tələb etməlidir ki, bir araşdırmaçı qrup, yəni həm alimlər, həm ekspertlər Qarabağa yollansın və bu ekspertizadan yenidən keçirdəri rəy versin və bu rəy həm gələcəkdə bizə də lazım olacaq, həm də ki mətbuat vasitəsilə bir də yada salaq ki, Qarabağda hansı hadisələr baş verib və işğalın davamı olaraq bu vandalizm də baş verir. Yuxarı Göfarağa məscidinin 1883-84-cü illərdə Aşağı Göfarağa məscidindən təxminən 8 il sonra Qarabağ xanı İbrahim Xəlil xanın qızı Göfarağanın vəsaiti hesabına memar Kərbəlayı Səfi xan Qarabağı tikib. 1992-ci ilin mayında Şuşanın işğalı zamanı erməni silahlı birləşmələri məscidi dağıdıb. Azərbaycan dəfələrlə beynəlxalq təşkilatlara işğal olunmuş Dağlıq Qarabağ və ətraf bölgələrində ölkəmizin tarixi və mədəni irsinin məhv edilməsi ilə bağlı konkret faktlara əsaslanan hesabatlar təqdim edib. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycan işğal olunmuş ərazilərində İslam dininə aid tarixi və mədəni irsin və məbədlərin dağıdılması və təhqir edilməsi barəsində qətnamələr qəbul edib. Sonuncu belə qətnamə bu il İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirlərinin Abu Dabidə keçirilən 46-cı iclasında qəbul olunub. Nailə Həsənova, Cavid Qədirov, CBC.